Lobasil xəstəliyi həzm sistemi orqanları içərisində ən çox rast gəlinən xəstəliklərdən biridir. Dünya əhalisinin yarıdan çoxu bu xəstəlikdən əziyyət çəkir və ömürlərində heç olmasa bir dəfə həkim müayinəsinə və müalicəsinə getməyə məcbur olurlar. Lobasil xəstəliyi nədir? Lobasil hemoroid və ya gemoroid deyə adlandırılır. Deməli, düz bağırsağın damar xəstəliyi olub, düz bağırsaqdakı damarların şişməsi nəticəsində anus kanalından bayıra çıxmasıdır. Lobasil xəstəliyi əmələ gəlmə səbəblərinə görə bir neçə qrupa bölünür. İlk öncə qəbizlik və xroniki diareyaları misal göstərmək istəyirəm. Qəbizlik düzgün qidalanmama nəticəsində yoğun bağırsağın, düz bağırsağın tam boşalmama hissidir. Bu, əhali arasında çox geniş yayılmışdır və əsas səbəblərindən biri düzgün qidalanmamadır. Daha çox, deməli, lifli qidalardan istifadə etməyən, meyvə tərəvəzdən istifadə etməyən, xəmir xörəkləri, ət xörəklərindən istifadə edən insanlarda qəbizlik daha çox rast gəlinir. Və qəbizlik özü də daha sonra babasilin əmələ gəlməsinə səbəb olur. İkinci qrupa aid olan insanlar hamiləlik və doğuş keçirən xanımlardır. Hamiləlik zamanı qarın boşluğunda artan təzyiq düz bağırsağın boşalma hissini, boşalmasını pozur və nəticədə xroniki qəbizlik və babasil əmələ gəlməyə başlayır. Üçüncü qrupa aid olan insanlar genetik meyilli olan insanlardır. Valideynlərində və yaxın qohumlarında babasil və ya düz bağırsağın digər xəstəliklər rast gələn insanlarda babasil xəstəliyi daha çox təsadüf olunur. Dördüncü qrupa aid olan insanlar çox oturaq həyat tərzi keçirən insanlardır. Bunlara ofis işçiləri, sürücülər, müəllimələr məsələn, misal göstərmək olar. Bu şəxslər uzun müddət oturduqlarına görə çanaq orqanlarında durğunluq yaranır və nəticədə babasil xəstəliyi əmələ gəlməyə başlayır. Beşinci qrupa daha çox ağır fiziki iş görən insanlar, ağır yük qaldıran insanlar və əzələ zəifliyi yaşayan insanlar aid ola bilər. Bu, sırf ağırlıq nəticəsində düz bağırsaq əzəllərinə həddindən artıq yük düşür və nəticədə babasil əmələ gəlir. Babasili necə tanıya bilər insanlar? Necə bilə bilər ki, özlərində babasil xəstəliyi var? İlk növbədə babasil düz bağırsaq qanamaları ilə özünü göstərir. Yəni, böyük bayra gedən zaman düz bağırsaqdan qanamalar əmələ gəlir. Babasilin digər proktoloji xəstəliklərdən fərqi odur ki, onlarda daha az ağrı olur. Ağrı adətən gec mərhələlərdə başlayır və ağrısız qanamalar çox vaxt xəstələri həkimə yönləndirə bilmir. Yəni, qanamalar bir neçə gün davam edir, sonra dayanır və xəstələr ilə güman edirlər ki, sağalırlar. Nəticədə xəstəlik ağırlaşmağa başlayır. Qanama ümumiyyətlə düz bağırsaq xəstəliklərinin demək olar ki, hamısında rast gəlinir və çox ciddi yəni maraqlanılmalı bir prosesdir. Çünki qanamalar nəinki deməli, babasil çat xəstəliyində, həmçinin polip, düz bağırsağın, yoğun bağırsağın bəd xəstəliyi törəmələrində də rast gəlinir. Ona görə ilk növbədə qanama əgər müşahidə ediriksə, mütləq həkim müayinəsindən keçmək vacibdir. İkinci bir deməli, əlamətimiz anus nahiyəsində olan qaşıntıdır və əllənən babasil düyünləridir. Çox vaxt insanlar yunan zaman hiss edirlər həmin düyünləri və artıq babasil diaqnozu qoyurlar, tez həkimə müraciət etməyə çalışırlar. Babasil xəstəliyinin diaqnostikası ilk növbədə həkim tərəfindən, yəni proktoloq tərəfindən icra olunmalıdır. Proktoloq müayinəsində bəs nə baş verir? Proktoloq müayinəsinə xəstə bağırsağı tam boşalmış şəkildə ac qarına gəlməlidir. Müayinə barmaq müayinəsi, anuskopla olan müayinə və ya rektoskopiya üsuluyla müayinə aparılır. Bu, artıq xəstəliyin diaqnostikasını daha da dəqiqləşdirmək üçün aparılır. İlkin müayinə tamamilə ağrısızdır və bu müayinə aparılan zaman biz nə görürük? Anusda hər hansı bir çat, babasil düyünləri varsa onları müşahidə edirik, daxili babasil düyünlərini tapırıq və düz bağırsağın digər bir xəstəliyi varsa onları müəyyənləşdirə bilirik. Diaqnostikadan sonra xəstəliyin müalicəsi etapına keçilir. Xəstəliyin müalicəsi müasir tibbin ən yüksək səviyyədə inkişafının nəticəsində
deməli, daha da asanlaşmışdı. Keçmiş zamanlarda babasil düyünləri adətən qanlı metodlarla götürülürdüsə, indiki dövrdə lazer üsulu ilə, band ligatsiya üsulu və longo üsulu ilə çox rahat şəkildə deməli, babasil düyünləri götürülür və ağrı və şikayətlər işdən qalma minimuma indirilir. Əgər ilkin mərhələlərdə deməli, pasiyent bizə müraciət edirsə, xüsusən də daxili babasillərdə artıq biz cərrahi müdaxilə etmirik. Bu zaman biz band ligatsiya üsulu və ya skleroterapiya üsuluna üstünlük veririk. Band ligatsiya üsulu nədir? Düz bağırsağa xüsusi aparat vasitəsilə band həlqələr yeridilir və babasil düyünləri həmin həlqələrə birləşdirilərək qansızlaşdırılır və 3-7 gün ərzində həmin düyünlər öz-özünə düşür. Artıq xəstə heç bir əməliyyata məruz qalmadan, heç bir anesteziya almadan və öz işindən qalmadan həmin düyünləri deməli, band ligatsiya etdirə bilər və sadəcə bir neçə gündən sonra həkimə gəlmək kifayət edir, başqa bir fəsadları baş vermir. Digər bir tərəfdən düz bağırsaqda skleroterapiya edə bilirik. Deməli, babasil düyünlərinin hər birinə sklerozan maddəsi vurulur və damarlar bağlandığına görə babasil düyünləri büzüşüb yox olurlar. Bunlar qeyri-invaziv yollardır. İnvaziv yollardan isə bu dəqiqə ən müasir üsul olan longa əməliyyatını misal göstərə bilərik. Longa əməliyyatı deməli, babasil düyünlərində, xüsusən daxili babasil düyünlərində və prolapsusda, yəni bağırsaq sallanmasında qızıl standartdır. Əməliyyatdan sonra demək olar ki, heç bir ağrıya təsadüf olunmur və xəstə bir gün ərzində öz işinə geri qayıda bilir. Heç bir sarğı, heç bir digər əlavə dərman xəstəyə təyin edilmir. Digər bir yollar isə, deməli, əgər daxili babasil ilə bərabər xarici babasil və ya tromplaşmış babasil varsa, biz artıq lazer üsuluna üstünlük veririk və bütün düyünlər, yəni damarlar bağlanmaq şərti ilə tamamilə götürülür və xəstələr 2 həftə ərzində normal həyat fəaliyyətinə davam edə bilirlər.